Məşhəd Dadaş məscidinin imamı Hacı Şahin Həsənlinin ölümündən sonra həmin ibadət evinə hələ ki təyinat olmayıb. Manşetas xəbər verir ki, bu sözləri Qlobal İnfo-ya açıqlamasında dini qurumlarla iş üzrə Dövlət Komitəsinin müdiri Candar Əlifzadə deyib. Elbrus Kərimov müvəqqəti olaraq məsciddə dini ayinlərin icrasını həyata keçirib. Məlumatlara əsasən Elbrus Kərimovun dini təhsilinin olmadığı üzə çıxıb. İcma tərəfindən hazırda Azərbaycan İlahiyyat İnstitutunun sonuncu kurs tələbəsi Elmir Vəliyevin dini ayinləri yerinə yetirməsinə köməklik göstərilməsi üçün müraciət edilib, deyə Candar Əlifzadə açıqlayıb. Məlumat üçün qeyd edək ki, Məşəd Dadaş məscidində cümə namazlarını mərhum Hacı Şahin Həsənlinin tələbəsi Kərbəlayı Elmir Vəliyevin qılacağı qeyd olunub.